Ha, var ne yok? Talebe bileti mi aldın? Hele yok. Ama esas prizimi almışım. Oo, 9'uncu da. Ya sen papağan baba terze salmışsan ha. Leyla da deyəsən atasını əməlli başlı bankrot edib. Leyla, özü qazanır. Po! Oh. Dərs evi ilə ali məktəbə hazırlaş, universitetə daxil ol. Dərs evi məzunları arasında ali məktəbə qəbul imtahanından ən çox bal toplayan 3 nəfər iPad Pro, MacBook Air və Chevrolet Avoy avtomobili qazanacaq. 15 sentyabra kimi qeydiyyatdan keç. Ətraflı məlumat üçün Ulduz 3377-yə zəng et. Dərs evi, əmin ol, bacaracaqsan. Dərsdən sonra gözləyin, sizi metroda düşürdərəm.